Və bundan sonra həmçinin bəlalardan da, dillə olan bəlalardan da biri də nəmmamlıqdır, nəmmamlıq. Peyğəmbər s.ə.v. hədisdə buyurur, Lə yədxulü cənnətə qattəf, yəni qattəf, yəni nəmmam cənnətə girməz. Və həmçinin nəmmamlıq da çox vaxt insanın sözünü çatdırmaqla olur. Bir insanın sözünü başqa bir insana. Misal olaraq, Qalə fikə fulan kədə və kədə. Yəni, flankə sənin haqqında flan-flan şeylər deyir. Bəl həddu kəşf mə yəkrəv kəşfu. Səvən kəni min əl-əqval əvəl əməl hətta ləvrəahu yədfənu mələn li nəfsi fədəkər fəhvə nəmimə. Yəni, tək sözü çatdırmaq yox, hətta insanın xoşlamadığı bir şeyi açmağın da hətta nəmmamlığa sayılır. Yəni, sadəcə sözü çatdırmaq yox, hətta o insanın xoşlamadığı bir şeyi açmağın, ortaya çıxartmağın da nədir? Nəmmamı. Sən görürsən ki, filan kəs özünə aid olan bir şeyi hər hansı bir yerə basdırır və gizlədir və bilirsən ki, o da xoşlamır onun deyilməsi. Əgər onu başqasına deyirsənsə, və bu da bir növ nəmmamlıqdır. Və kullu mən nuqillət ileyhin nəmimə mitlən yuqalləhu qalə fikə filan kədə və kədə av fəalə fi haqqı kədə və nəhv dəli fəaliyyə istətə əşyə. Və buna görə də əgər sənə bir kimsə söz çatdırarsa və desə ki, filan kəs sənin haqqında filan filan sözlər deyib və yaxud da sənin haqqında filan əməli edib və o insanın üzərinə altı şey düşür. Bu sözü eşidən insanın üzərinə altı iş düşür. Birincisi, sən o sözü daşıyanı, nəql edəni təsdiqləməməlisən. Çünki o nəmmamdır, söz gəzdirəndir və söz gəzdirən fasiqdir. Və fasiqin də şəhadəti qabul olunmur. Yəni, şəhadənin, yəni şahidliyi rədd olunur, qabul olunmur. Deməli, birinci, eşitdiyin zaman etməlisən, onun şahidliyini qabul etməməlisən, onun sözünü təsdiq etməməlisən. İkincisi, onun özünə nəsihət etməlisən. Onun tutduğu bu işdən çəkindirməli və ona nəsihət etməlisən. Üçüncüsü, Allah üçün ona nifrət eləməlisən. Allah üçün ona nifrət eləməz, çünki o, Allah qatında nifrətə layiq olan bir kimsədir. Allahın xoşlamadığı bir kimsədir. Dördüncü, üzərinə düşən dördüncü, yəni məsələ və yaxud da iş və yaxud da vacib, qardaşın haqqında pis zənnə düşməməlisən. Qardaşın haqqında, sənə qardaşından söz gətirib və ona görə qardaşın haqqında onun sözünə əsasən pis zənnə düşməməlisən. Beşincisi, Əllə yəhmiləhu mə hukiyə ləhu alət təcəssüsü vəl-bəhr. Və onun sənə gətirdiyi, sənə hekayət etdiyi bu sözlər səni cəsusluğa, araşdırmağa vadar etməməlidir. Onun gətirdiyi bu söz səni qardaşın haqqında araşdırmağa və cəsusluğa yönəltməməlidir. Çünki Allah Teala buyurur, Vələ təcəssəsu, cəsusluq etməyin. Cəsusluq etməyin, yəni qardaşınızın ayıbını arayıb araşdırmayın. Altıncı isə, Əllə yarda nəfsi, li nəfsi mə nəhən nəmmə mə Nəmmamı çəkindirdiyi işi özünə rəva bilməməlidir. Əgər nəmmamı o işdən çəkindirirsə, o işi özünə rəva bilməməlidir. Yəni, onun nəmmamlığını başqasına artıq danışmamalıdır. Sən ona nəsihət edirsən ki, belə bir iş etmə, bundan çəkin və bundan sonra özün də onun gətirdiyi sözləri başqasına danışmamalısan. İxlasla.com saytı tərəfindən təqdim olundu.